Человек-паук. Спасибо, что пришел. Я ищу своего дедушку Эрла. Аз буртаям. С кем-то встретиться, а потом он пропал. Аз буртаям. Помоги мне отыскать его. У тебя есть догадки, где он? Только Аз... фотография. Herkese salamdır. Interceptim kanalına bakırsınız. Mən Septim. Ekrandakı Spidey ve Buglı Spider-Man 2 Mac havalanacak. Oynayan da bunu. Allah, bu ne temadır? O kadar oyunda bug görmüşəm ki, yani bu nədir? Hardan bilim indi daşın hansı tərəfi? Daşın qabağında... Babası itibdi kızım, prosta babat hal verir diye geldim şeylemeye. Место то, но дедули нет. Посмотрим, не оставил ли он следов. Aha. İsti, isti, isti. Aha, deyir uzaqdayım. Gözü görüm. Neyse, adamı babasını axtarıram. Сложил цветы у водоема морского льва. А это что? Nədir bu? Да, адресованное ему. Aha, kişiye veriblər. Mətni oxu. Aha. Sənin Billy, hansı qız? Qoca qız. Qoca qız. Qoca qız. Nə tər güldüm sən, pişik də qorxdu, yatırdı bölümdə. Qoca qız nə dedi? Qoca arvadın məktubu. Neyse, bir dənə arvadın qadın məktubudur. Kişiyə ünvanlanıb. Yəni bu qızın babasına. Qızın babası itibdi, onu axtarırıq. Hələ də... Cəmləşdirə bilmədim də temanı. Bu, bu nədir bu? Nə var onun içində? Yox, onun içində deyilmiş. Bunun üstündəymiş, baxın. Ba, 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 ba. Ba. İngalator dedüşki. Babanın inqalatoru. Bu şeydir, nəfəs üçün asması olanlara zədi. Hədi götür də namıq. Burada analiz eləmək lazımdır. Aha, tərkibini tapsam. Tap damıq tərkibini. Bir dənə sual verim, sən lomsan, Peter. At bax da inqalatorun üstündə tərkibi yazılıb da vozduq. Normalıyam. Oo. El eləmək lazım ki bunlar tam qırılmasın. Belə işləyir məsəl üçün. Məsələn bunu eləsən bu qırılacaq. Məsələn ortada birini qırsam yaşlılardan gedəcək. Mənə yaşlılardan getməməlidir. Gördünüz? Bu belə. Bir dənəsi, yox, iki dənə qaldı. İki dənəsi də belə eləsəm yəqin ki. Hə, всё, əla. Nədir o? Bağda da deyil baban. Amma inqalatoru buradadır. İzini də tapmışam. Sənin baban ostura-ostura gəzirdi deyə baxın, tüstü bıraxıbdı, buradan görürəm. İngalator ona hava kimi lazımdır. Yəni də ingalator onun üçün istifadə edirlər. Hava hava nəfəs ala bilsin deyə adam. Ha, nə deyir? Babamla oturmaq istəmirdim. İndi deyir itirəcəm deyə, qorxuram itirəcəm deyə. Yücə deyir oturmaq istəyirəm babamla. Ha, şəxsi həyatla digər şeylər arasında balans tapmaq çox çətindir. O, necə başa düşürəm? Peter dedi. Mən də başa düşürəm Peter. Mən də yazın ora. Ha, burdadır ki babası. Я посижу с ним пока. Правда? Уже лечу. Dəqiq babadır. Bu məndən cavan görünür. Человек паук? Hörümçək adam. Mən heç nə zad eləməmişəm. Внучка попросила. Yo, sizin nəvəniz istədi sizi tapım. Nəvəm? Передай ей, что я скоро буду. Denən ki ona gələcəm tez. Здесь я сделал предложение. Burada öz arvadıma evlilik təklif eləmişdim. Bax burada. Ого, правда? Не могу. Хаки, soruşma ayıb olmasın. Nə tər idi? Mən bilirdim ki bu ən yaxşı yerdi. Bu zooparkdır. Onun kimi heyvan sevər yox idi ikinci. Mən qorxmuşdum.
Возле сурикатов сделаю предложение. Мы сурикатların yanında eləyərəm evlilik təklifini. O demiş ki, onlar mənə səni xatırladır. Çölə çıxdıq gəzməyə, gəldik bura. Görərdin onu, deyir. Elə gözəl idi ki. Az qala üzü üstə ora düşə. Sevirdin nə vaxtsa? Kiməsə aşıq olmuşdun? Hə. Vaxtı ilə. Ondan gözəl his yoxdur. Hörümçək adam, sən mi deyəcəm? Mən beynim sönür. Və bu çox qorxudur. Mən düşünürdüm ki, hazır olacam. Amma belə şeyə hazır ola bilmirsən. Yox. Amma mən burada olanda, elə bil o da burdadır. Elə bil hər şeyi yenidən yaşayıram. Qalxır, dururam, tir-tirəsirəm qorxudan, onun gözünə baxıram. Elə bil evdəyəm. Mən elə də həyəcanlıydım ki o vaxtı. Az qala fikrimi dəyişirdim. Gözümü elə bil yumdum və indi yoxdur. Allah rəhmət eləsin. Demişdən nəvən axtarır mənə. Gedək onun yanına. Ay, yox, indi qoca göründü. Tö, buradadır. Necə də təxmin eləməmişdim, sən buradasan. Bağışda da səndən itdi yollarımız. Yox, mənəm, deyir, günahkar, amma Çelayk Pauk mənə gelədi. Bildiyimiz Pauk. Skajı, Pauku, Pauku. Pauk nədir, qaqa? Hayda, bilirsiniz o videonu Instagram'da karşıma çıxaranda, yani algoritmlər, Instagram'ın algoritmləri. O videonu belki de 100 defa bakmışam, dayanmadım ve angırmışam da, yani gözümden yaş gelene kadar gülmüşam da. Çok möhteşem idi, yani. Çok zor videoydu. Böyle videolar olanda, ne bileyim, keyfim açılır da. Buradan ara getməliyik. Tak, deməli bu bizim kədərli hekayənin içində sıçmazaydım. Yəni maraqlı söhbət eləyirdirdi əslində. Kişi vot-votundadır, yəni öləcək bu gün, sabah arvadı daha tez ölüb. Onun kədəri haqqında danışırdı. Bir də evlilik təklif eləməyi haqqında. Bu Jonah yenə amıq hörümçək adamları pisləyir. Mən isə nə demək istəyirdim? Biz keçən bölümdə Qaridə bədənini qara fırtılıq olduğunu tapmışıq. İndi biz təbii ki Loh deyilik, ona görə bilirik ki Venomdur o, ya da ki Venom oxşar, yəni simbiyot da deyək qısa, onun adı simbiyot. Simbiyotlar planetindən gəlir, biz ırtıpırdı və s. Vəbşim, simbiyot bildik var Qaridə və indi biz gedirik simbiyotu araşdırmağa. Ба-ба-ба, ба. Вы сами не можете понять, какие у человека паука намерения. Я намекну. А, ок, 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 амк, ок. А потом это шайка, которую... Джей-джей-джей. Теперь ясно? Эти люди пауки, магнит для негодяев. Сейчас черт. Дайся, машем тез базар тутах. Əbə, dəyişikdən kəşdən amıq, yekə kişisən. Bə, bu amıq var, bu amıqın heç manövrı yoxdur da, yəni. Davay, üç bıcaq, davay, üç bıcaq, davay, üç bıcaq. Üç bıcaq, qəşək. Bir. Vəsio, bu qədəm. Digət. Bir qurtum kofə getdik. Və bir dənə heç nə eləmədim də. Belə elədim, 50 detal verdi. Və ona görə sərf eləyir bunların arxası izlə düşmək. Aha, daş tapdım. Mənə maraqlıdır bu daşların hamısını tapsam, yəni Markoya nəsə xeyri olacaqmı? Davay, dava, dava.
Sizin yeriniz qum sahadın içindədir. Oh. Yaxşı, yaxşı, bağışla. Artıq zarafat idi yəqin. Bu belə, bu belə. Hop, hop, hop. Ay, altından. Davay, davay, davay. Vav, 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 vav. Deməli, mən unuduram. Burada L1 var, pari eləmək var. Və hər dəfə unuduram onu. Bax, indi elədim, məsəl üçün. Bu da belə. Artıran var. Bir dənə bu qalıb. Dayo da qalmadı. Bu arada sözümü geri alıram. God of War Ragnarok da 100% istifadə edirdi kontrolleri. Qızım, onlar mənə hat eləyir. Heyf səndən qalmadım kimyə. Mən sənin dərslərlə kömək eləyərdim. Və axşam yeməyi sən bacardığım yeganə yeməyi bişirərdim sənə. Amma o öcə gecdi. Ayda, tam təliyə düşdü Marko. Stop, kimyə onun qızıdır? Mən heç bilmirdim heç nə. Markon yanına getmişdim indicə, yaxşılaşır. Yavaş-yavaş özünə gəlir. Hətta yemək yeməyə başlayıb. Həkimlər ümid doludur, sən yaxşı, sən zorsan. Deyəm, bura nədir? Mən burası bir dənə bilirəm, yan görəvləri sevmirsiniz, istəyirsiniz tez-tez keçək oyunu. Burası burada amıqlarla... Oy, oy, oy. Amıqlarla burada dalaşmalıyam. Çünki... Çünki o olmasa, o olmasa mən xal, yəni detal ala bilmirəm. Detal da almasam gücləndirə bilmirəm öz silahlarımı, bacarıqlarımı, heç nəyimi vəbşi gücləndirə bilmirəm. Onu götür. Nəysə, qırdım, onların turelini qırdım, silahını. Mən bunu açdırmaq istəyirəm bu tərəfə, o da... Vəsə. Bax, heç nə eləmədim, 2 dəqiqə prosto vaxtım getdi. Videoda baxdım, 2 dəqiqə rovnu vaxtım getdi, yəni 2 dəqiqə plus minus da. Və 60 detalımı aldım. Ən əsasda sürətli keçid açacağım bu yaxınlarda, gördünüz? Bir dənə də missiya eləsəm bu şəhərdə. Maraqlıdır əslində, yəni əvvəl bütün hər şeyi keçməyin bir motivasiyası olmurdu, amma təzə bu Spider-Man 2-də artıq motivasiya var bütün hamısını keçməyə. Bir də görək qari hardadır. Aha, bunu da açmışam yalandan, bir poxa yaramır. Riski dönəndə sıfırı basılı saxlamaq. Qoyum, alınacaq bu qabaqdakı zdaniyada. A, alındı. Oy da nə zor idi. Söz ki, mən bacarmırmışam. Bacarmırmırmışam. Mırmırmırmır. Mırmırmırmır. Rax, isti-isti kofinə gedir. Hə, Pit. Buna bax. Avtomatik qoruyur ya onu. Yaxşısan? Gedə, gedə, gör başqarına qayrı, nə bacarır. Əsas odur ki, kontrolu itirməyəsən. Nə qayrısan? Elim, oğlum, eksperiment. Oğlum nədir, dostum? Hə, hörümçək adam. Jay bilir, MJ. Ən yaxın dostum isə yox. Dostum, elə mən deyərdim, amma elə lazımdır, prosta. Bilirəm, başa düşürəm. Sənin tələbən ikinci hörümçəkdi. Sən getmədiyimi, sən olmadığımı təkcə çox şey dəyişib. İnan, bilirəm. Ehtiyatlı. Aha, ehtiyatlı. Ups. Ops, qırdım, dağıtdım. Onsa dədəsi titirməyib, düzəldəcək də. Ha, qır dağıt onda. Peterin də heç vecinə deyil, əvvə normal bir şeydir də yəni. Kompüteri söküblər niyəsə.
Ha, her yer dağdı bunlar. Bakan diyor ki ölüblər. Ну и что здесь произошло? Və nə baş verib burada? Мы тут просто Biz sadəcə burada проводили эксперименты. Экспериментлер аппарардык. Где доктор Коннорс? Доктор Коннорс ордада. Может, он взял отгул? Бәлкә чыгып тәтилә? Юк. Он не берёт отгулов. Бу тәтил götürmür. Ну, я пойду. Ha, mən gedim qoy. Da. Ha. Ha. Zəhləşərik. Connor oğurlayıblar. Bə. Dincəlməliyəm. Qarinin super gücləri var. Hər şey çox sürətli gedir və gözdə görürəm nə olub. Ey millət. Nəsə qəribə bir siqnal gəlir. Ganke, sənsən nəsə test edən? Yox, ikinizə zəng eləyəcəydim. Şəbəkədə iki botlar yaranıb və yeni protokollar istifadə edirlər. Əlim dəydi, gözlə. Əlim aşağı dəydi, gözlə. Nədir bu? Hop, al sənə 5. Nəyə şəkil çəkməliyəm? Amıq, nəyə şəkilini çəkməliyəm? Nəyə şəkilini çəkməliyəm? Znakanı. Nəyə şəkilini çəkməliyəm, amıq? Baqa mı düşdü yenə? Nə zor yerdir la. Aha, orada nəsə qəribə siqnal gəlir, gözlə. Nəysə, oyun istəmir ki, mən şəkil çəkim bu dəqiqə. Oyun istəyir ki, mən imin ora gedim. Bu dəqiqə o siqnala gedim. Ona görə gedək siqnala. Dedim, bəlkə bir dənə kameranı tez bıza çəkərdim. Misterionun şəkil şeylərinə oxşuyur. İşınlamasına mı deyim, nə deyim? Nədir bu? Nədir bu? 2099 nə? Буду их посматривать. Пересылайте мне найденные данные. Попробую выяснить, кто это сделал. Bundan şəhərdə çoxdur. Bir də bunları axtaracam. Bir də bu poxları axtarmalıyam şəhərdə mən. Yaxşı. Привет, ты как? Привет, МД. Мы с Гарри остались тестировать его костюм и слегка увлеклись пиццей. Но она была вкусная. Старые добрые. Я вот что хочу спросить. Что там у Гарри вместо радиоактивного паука? Никогда такого не видел. Это какой-то экзоскелет, который полностью устраняет симптомы его болезни. На сей раз доктор Коннорс превзошел себя. Невероятно. Ага. И очень своевременно, учитывая то, что было в парке. Куда они могли увезти надгробие? Пока не знаю. Если что, сразу позвоню тебе. Ага, паук Боттер. Да, я знаю. Okey. Nəysə, şey izah edir ki, Peter izah elədi ki, bu elə bir şeydir ki, Garinin bütün xəstəliklərinin simptomlarını aradan qaldırır. Və onu bir növ xilas edir. Deyir, bu dəfə Connors həqiqətən bacardı öz-özünü. Yəni, özünü aşdı da bir növ naliyyətlərini. Nəysə, də yəni, zor elədi qısaca. Yəni, bunu alaq. Can artıra bilirik. Yəni də deyərdim can artıraq. Bundan ikisini də açıram mən. Bundan ikisini seçməliyəm. İkisindən birini açıq saxlamalıyam. Vəsə.
Burada hala bunu da eləyebilir ama ne acab? Bunu da eləyək. Bu da hərəkət də. Aha. Başa düşdüm. Kostümlardan nəsə eləyə bilərəm? Yox. Təzə kostümlar açılıb ama. Hörümçək adam 2099 multifilmdən, multikdən. Oppa, ne zor de bu. Oppa. Bu nədir? Amazing 2. Hibrid. Hibrid istəyirəm açam bax bunu. Gəlin biraz bununla fırlanaq. Bunun alternatif stilləri var. Yox, bunda yoxdur. Bəzilərində var, bəzilərində yoxdur. Bu da zordur əslində. Fikir verin belə. Asiya stilindədir. Miles, səndə nə var gözdə? Miles, səndə nə açılıb? Hoppa. Bu nədir? Miles Morales 2099. Sənə də bunu açarıq da, heç nə. Ya bunu? Sənə də bunu açarıq, bu da zordur. Track. Gadgetlardan görün neyimiz var. Bunları açmalıyıq. Bunları yalandan açmışıq, ama düzeltmemişik. Bir dəfə düzeltmeli ki, işte de bilik. Люди-пауки не единственный супергерой Нью. Одна из самых крутых сил заставить студентов прийти вовремя. Aha, okey. Amxın mənasız rəyləri. Budur, bu. Bu da yaxındadır. Gidək bunu da tez eləyək. Oyunun arada seç 20%-ni keçməmişəm hələ, yəni fikirləşin. Neçənci bölümdür? 6-dır, 7-dir. Neçənci bölümdür bilmirəm, amma yüce hələ də yəni yüce yox, hələ də 20%-25%-nə çatmamışam. Görəm prosto faizi PlayStation menyusundakı faizi nə kimi göstərir? Əsas sujet xəttinin keçilməyinə yoxsa Aha, gəldim. Yoxsa bütün oyunun? Aha, ok. Ne oldu? Ne pox yemişsiniz yani? 4 nəfər adam vuruldu. Xilas edilmək lazımdır. Aha, təsisi yanınıza saxlayın. Bomba qoyublar bu obşumuzdan, yani uçurtmalıdırlar. Aha, Paukobot məndən tez. Gəl eləyər, davay, getdun. Hoppa, çoxdan da bu poxları idarə eləmirdim. Robot, ha amıx, robot. Yox, bilət, hörümçəyin təzə növü. Okey, bunu... Bunu qoyduq qırağa, sonra. Davay, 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 davay. Nə gündə dala bu bina? Oh! Oho, ha, oho. Sonra növbəti adam ardadır. Aha, ikisi o tərəfdədir. Hoppa. Sonra bir dənə də buranı dağıt. Adamları vurub öldürə bilərəm bundan. Aha. Davay, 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 davay. Balaca pox boyda robot bunu qaldıra bildi də yəni. Davay, getdik. Üçüncüsü ardadır, buralarda bir yerdə olmalıdır. Şef Clark. Aha, bu da ayağını qırıb. Sən ayağını kəsim, ayaqsız get. Всё, да, nəsən başqa? Спасибо, человек-паук. Похоже, мне надо на них. Пора испытать в деле новый апгрейд. Если страховка это не покроет, клянусь. Оооо,
Эй, Кларк, вы получили координаты, которые Опа, на Марахо сюрпет вот. Внутри остался еще один рабочий. Поспеши, паук. Я разберусь. Давай, яхшы, тебя гözle narahat olma. Vaxt zad vermiyor onsuz da. Так что ölüb eləməz. Sonra buradan sonra ara. Burada mənə nə mane olur? Ha, başa düşdüm. Davay, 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 davay. Bu da sonuncusu. Ben övşəyə kurtkad adam görmüşəm qabaqda, ged ona kömək elə. Где Юрий Чемди? Яхшы. Дер тапсан он да чыхардардык. Тапак чыхардык да просто бу учурулмалы олан бинада адам не гезер? Беле бир суал. Buradan sonra harda? Ha, burada. Burada biraz ehtiyatlı olmaq lazımdır məncə də. Aha. Buradan da belə. Burada kim var ki, heç kimi hiss eləmirəm axı. Kimdi ala bu? Nəsə sektadır bu. Alovun təqibçiləri zadı bu. Nədir? Məzələnsin. Kimisə öldürmək istəyirlər. Ben görüm, hə, sürətləndir. Araşdır, tapa bilmirəm. Kimdir bunlar? Sektant. Nəysə, bunlar sektandır, fanatiklər, sektantlar. Aha, kimlərdir belə? Polisə heç nə deməmişəm. Alov haqqında heç nə. Mən sadəcə getmək istəyirdim. Sən unutmuşsan ki, bu dünyaya gəldiyimiz kimi gedir yalnız. Əzab içində. Hoppa, gəldik. Get buradan, qaç. Ooo, onun əlindəki pis şeydir, bax, bunu birinizi döy. Aha. Oha, bunun silahına zada bax. Bu nədir belə? Bəlkə çöllə çıxaq, çöldə davam eləyək. Biz səndən daha yaxşıyıq, zat zırtı pırdı. Bu hər şey şeydə var idi, kəhanətdə var idi. Nə kəhanəti, məzələn sizdən. Dəmir dümür olsa mənə nə veriblər, məhv eləmək üçün də bu insanları, düşmənləri. Bu da belə. Yaxşı ki, ikinci şqalan açdım. Bilsiniz nə qədər rahatlaşdırdı işimi. Hop, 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 hop. Bir şqalanı, bir də canı artırmaq lazımdır. Alov, həmişə yanır. Əbədi yanır, əbədidir də yəni.
O kim dala? O kim da? Bu kimdi? Спасибо. Sağ ol. Sen kimsin az? А ты кто такая? Так и знала. Я это билирдим, Рейф. Да, ты не одобрил, что я курил. А, сен хошна гелмирди ки мен чекирам. Юри? Подонки зовут меня Рейф. Рейф дейлер мене. Менце яхши сесленир. А, че, Юри! Где ты была? Hardaydın az? Şeydə Spider-Man 1-dəki Yuri, bunun köməkçisi, detektiv Yuri. Bunlara nə olub? Onlar öz seçimini eləyiblər. Aa, yeni rekorda gedir. Siz isə mənə şübhələnirdiniz. Şübhəliydiniz mənə, başa çıxdım. Samneniyalıydınız. Нужно время, чтобы прийти в себя после кувалды. Но она сменила имя и вернулась с таким костюмом. Адını dəyişib belə kostyumla gəlib deyir. Ona görə göz qulaq olmalıyam. Və sektantlara da hələ. Oo, yazıq. Всё, başa düşdüm. Yeni side questlər deyək də belə bir şey açılıb. Gedək. Salam hörümçəklər, sizin üçün sürprizim var. Bura baxın. Felicia. Aha. Спасибо. Опа. Ты успела добраться до Парижа? Да, всё хорошо. Я должна сказать вам спасибо, вам обоим. Несмотря на то, что паук даже не соизволил явиться. Да. Не надо ничего объяснять. Что было, то прошло. Знаешь, он хороший парень. Это правда. Спасибо за наводку. Без тебя я, наверное, не нашел надгробие вовремя. Да, спасибо. Береги себя. Больше эти любители звериных шкур не застанут меня врасплох. Пока, пауки. Сау, он хормцеглер. Давай я. А то ты не успеешь с сочинением. Но если... Если там Ли, я с ним разберусь. Aha, okey. Deməli söhbət nədir? Felicia Parisə getdi, axı gördünüz axırınız dəfə. Gedəndən sonra. Надеюсь, наводка Фелиции поможет. Нужно отыскать надгробие, пока Крейвен до него не добрался. Gedəndən sonra qısaca deyir ki, oğurlanmış şeylə, təsislə baxır, xüsusi tezliyə çıxdım. Eşitdim ki, bəs sən demə falan yerdə falan şey haqqında danışıblar. Ola bilər ki, qəbir daşı ordadır, yəni qəbir daşı oğurladıqlara gedən deyirlər, deyirəm yəni. Getdik. Başım sağ olsun, bizə kömək elədi. Hop, bu da belə. Bu da belə. Bu da belə. Bu belə. Oy, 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 oy. Bu belə. Belə. Sonra. Qutardı. Dur görüm burada nə var yaddaşında. Mən soruşdum ki onlara nə lazımdır, onlar dedilər. Mənim içimdəki heyvan lazımdır onlara. Mən sonu çoxdan da çıxarmırdım təmiz halıya deyib çölə. Çünki sənə söz vermişdim. Marko öz qızına görə imtina eləmişdi. Craven isə yenidən oyatdı onu. Craven cındırdı. Craven deyərdim nədir? Prosesda söz güldətmək istəmirəm. Tak, bizim nə tapşırıqlarımız bura gelir onsuda. Gedək. Hop. Hop. Привет, Юри. Салам, Юри. Чайна Таунда bir dənə yerdə alovçular oturub. Lazım olsa onları da atarım ölümə zat. Hop, bir dənə örümçək tapdım. Hoppa, bir dənə örümçək 100 detal verdi mənə. Ok. Okey, okey. Ha, orada bir dənə missiya açıldı, ora gedə bilərəm, amma hələ ki getməyəcəm. Hələ ki əsas sujet xəttə, sonra baxarıq.
Ha, bunu götürmək üçün biraz əziyyət çəkməli olacağım. Bunu götürmək üçün biraz yox, çox əziyyət çəkməli olacağım. Çünki uçmalıyam bildiyin. Ah! Getmədi, alınmadı, neysə. Ay, işte, o amığı orada mənə tər çağırın. Gözlə, bir dənə izleyim var. Şu, getdi. Mr. Negatif. Hörümçəklərin şeyləri dəyişir, fərqli-fərqli rənglərdədir. Hop. Hop. Yaxşı, dənə 2 dənə hörümçək götürdüm, 200 detal. O nədir, Ukrayna bayrağıdır, elə bil orada. Aha, aşağıda patrol var, patrolu məhv eləyə bilərəm. Aha. Neyse, bu JJ mənə mazgı eləyir konkret, cındır adamdır. Hoppa, itlərin düz yanına gəldim. Hə, Miles Morales də buradadır. Amıq, sən niyə dərslərini oxumursan? Gəl burada itlərlə pişiklə ödələşirsən. Ayda, bu zəhrəm gedir bundan. Всё. Haradasan amıq? Davay, Brofist, Brofist ya da bayaq kimi birimizə göstərək. Hop. Getdik. Belə arada xırda-xırda şeylər olanda eləmək olar. Sırf xalın xətrinə. Tak, kostyumlarda nəyimiz var? Kostyumlara hələ ki dəymirik. Kostyum yaxşılaşdırmada nəyimiz var? Uçmağın miqdarını artırır. Maraqlıdır. Bunu gəlin bir dənə açaq. Konstrasiyadan nə eləyə bilirik? Ya o, ya bu. Bu zor söhbətdir aşağıdakı. İşarəliyir avtomatik rəqibləri. Sonra burada nə var? Bunu eləyə bilmirəm. Qəhrəman jetonu lazımdır. Can da artıra bilmirəm. Buna da qəhrəman jetonu lazımdır. Buradan nə düzəldə bilirəm? Aha, burada da heç nəyim çatmır. Gözəl. İki dənə xalım var zato burada. Davay, bunu aç. Yeni bacarıq. Vso. Vso, hərəsində bir dənədir. Burada amma ikisi ondan, ikisi bundandır. Vso, okey. Getdik. Gedək görək harada şey eləyirlər, tuturlar bu qəbir daşını. Ada bax da, qəbir daşı. Qəbir sandıq. Aha. Bu şey dayınındı, o Miles olmalıdır onu götürmək üçün. Aaron dayının. Niyə bu qədər geç? Yox da ehtiyat igidin yaraşı qızadı, o biz düşündüyümüzdən daha güclüymüş. Ahota da жизни, жизнь для охоты. Həyat üçün ovçuluq, həyat üçün ov, ov həyat üçün, nəsə belə bir şeydir. Yaşamaq üçün nəsə. Ooo. И все для меня, я польщен. Куда без Майлз лазом иду. Но где доктор Коннорс, без понятия. Давно не видел отца таким нервным. Мы найдем Коннорса. Позвони МДЖ, пусть заглянет к нему домой. Ага, дельная мысль. Встретимся в фонде, когда я тут закончу. Что у тебя? Нужна помощь? Я в Уильямсбурге, на старом литейном заводе. Похоже, надгробие держат здесь. Похоже, это работа для друзей-пауков. Мы так себя не зовем. А как вы с тем парнем себя называете? Не знаю. Люди-пауки, человеки-пауки. Как-то запутано. Мне пора. Тут полно охотников. Так тебе нужна помощь? Нет. Окей, йо, мачо, мы зад лазим, ведь гельма. Они очень опасны. Нельзя, чтобы ты пострадал. До связи. Побир. Найс. Deyir, hörümçək dostların, o kimi izah elədik, nə ilə məşğuluq, deyir, hörümçək dostların işidir.
Deyir, biz özümüzü elə çağırmırıq. Deyir, özünüzü nətər çağırırsınız? Hörümçək adamlar, nə bilim, hörümçəklər. Uf, baş nə pisdəydi. Başqa kim qaldı? Aha, Craven'ı yenə yarım çıxış şey eləyə bilmərik, o biçim. Bu da belə. Kim qaldı? İkisi qalıb. Xəritədə ancaq ikisini görürəm. Onlardan biri də belə eləyəcəm. Davay, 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 get. Belə getdi. Bu da belə. Эта труба мой билет внутрь. Hansı durbadan içəri gözü görürəm. Deyir, onu durbadan içəri. Okey. Ona bak, yolka kimi nə qəşəy asılıblar hamısı, yolka quruşqa kimi. Yolka quruşqalar. Davay, getdi görə içəridə nə var. MJ ilə danışdım, o deyir, Connor sən yanına gedəcək. Yaxşıdır. Hə. Elə belə yoxluyuram. Demək, köhnə zavod. Hə? Sən nə varsan? Kardiyo. Davam elə. Mənə lazımdır qəbir sandığı, qəbir daşını tapmaq ki, Skorpion kimi olmasın axırı. 100% qarı bura gəlir. Bax, qaça-qaça ona görə təngi nəfəs olub. Qınamıram qarını. Ən yaxın dostu qəhrəman imiş. Özü super güclər alıb. 3 ildir ki yatır adam, yəni xəstə. Yəni niyə də eləməsin? Birini belə eləyirik. Ещё не видела. Что за шум? Bu belə gedir. İkincisi də belə. Niyə gəlmək istəmirsən? Yaxşı, belə də olar. Aha. Bu da belə. Aha, şey, təqib elədikləri OV haqqında danışırlar. Deyir, nə tər təqib eləmişdi, heç xəbəri belə yox idi neçə gün. Bir də Craven gəlib qarnına bıçağı soğanda bildi ki, Craven yanındadır. Etrafdakılar nə əcəb görmədilər. Okey. Bu belə. Bu da belə. Всё. Кажется, наконец-то всё. Məncə də всё. Bu kimdir la? Ну да чего же вы упёрты? Это цундра адамлар сизсә. Оппа! Гари гәлде. Mən demişdim qarı gələcək. Nə varsan burada? Sağ köməkləm, hörümçək adam. Sağ ol, təşəkkür eləmə. Sakit gəlmək istəyirdim. Mənəm səbəbkar. Sən sola, mən sağa. Hop, baxmaq istəyirəm, görüm nə qayırır. Hop. Hop. Bu da belə. Qəşək. Mən o qədər gücüm var. Yaddan çıxar ha onu, biz ölümsüz deyilik. Məncə də ölümsüz deyilik. Hop, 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 hop. Davay, davay, hop.
Bu da belə. Qəşək. Xoşuma gəlir. Bizi Spider-Man tək olanda elə də maraqlı deyil. Amma o kimlənsə ki olur. Kimlənsə ki bir yerdə eləyir abi bu bitirmə hərəkətləri. Bax o möhtəşəmdir. Hop hop hop. Hop. Bu da belə. Bağ öyrən qarı, bağ öyrən. Hoppa, alovlatan nədə la? Yəni də. Ən sevdiyim budur bax. Rahatcana küncə sıxırsan şey düşməni. Hop. Hop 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 hop. Сейчас придумаю. Qari orada yoxlamağa çalışır. Bəlkə mən güllə zad keçirmirəm zırt-pırt. Bax bu amıqlar var. Ən nifrət elədiyim budur. Bax bax. Durur orada amıq, atır quş. Quş zad tutur elə bil. Hop. Qəşək. Hop. Ona bax, ona bax, ona. Al elə bildim qazanın içinə düşdüm. Bu belə, belə, belə. Davay. Təpi qoydu mənə. Davay belə. Sonra. Aa, va, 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 va. Dən xəritə hanı var bir şey? Mən niyə xəritəni görmürəm? А, всё, başa düşdüm, ora getmədi. Gari, я придумал, как вырубить эту штуку. Aha, fikir gəldi ağlıma, nətər söndürək, ha? Yuxarıda bakı görsən. Aha, aşırdacaq başına qaynar. Alov, şey nədir o? Alov deyil, polad. Çıx ora, başlarını qatacam. Aha. Qopar. Dart da deyir əslində, qopar demir. Hoppa, hoppa. Gedək super cinayətkarı xilas eləyək. Qəşəyə gedək. Keçmiş super cinayətkar. Amma səni dəfələrlə öldürmək istəyir baxın. Dəyişmək istəyir mən də ona kömək eləmək. Ayda. Elə bildim stealth keçməmək. Elə bildim düşmən yoxdur qabaqda. Hop. Davay. Yox, dana elə eləmin. Də elə eləmin. Canamsı getdi axı. Ayda, ayda. Oyş! O pis idi bax. Aha, yaxşı, can doldu. Davay, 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 davay. Yuxarıda o güllə atanları tutmaq lazımdır birinci. Bu nədir bax, bu nə atmaqdır sağa sola. Bu 1, 2, 3, 4, 5, 6, 7. Aha, aha. Bu belə. Ayda yapışmadı divara. Mən bunları divara yapışdırmağı xoşlayıram. Aha yapışdırdım. Aha.
Deyir, sən yaxşı müəllim, sən ola bilər deyir, işimi qaytarsınlar. Müəllim işini. Baba, bax sən cındırsan bax, bilsəm niyə? Görsən ki başına daş salmağa çalışıram, ya dəmir salmağa çalışıram. Niyə mane olursan? Oy. Daşın altında qaldım. Nə oldu la? Oy bilə. Qarı nə olub? O dəmir səsinə dözümü yoxdur simbiyotların. Başı çatlayır. Getməliyik təcili. Və bu poxa görə. Aha. Yaxşısan? Bəlkə tərpənməsək görməyəcəklər. Hə, təbii ki. Hə. Arzulamaq ziyan deyildir. Sözün əsl mənasında. Nə oldu sən kostyumuna? Bilmədim, amma nəsə sirena mənim beynimi xarab elədi. Aha. Hop, qəşəy. Yeni güc idi o. Yoxladım onda. Daq, quşu məhv edə birinci. Hop, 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 hop. Bir dənə də. Всё, başqa. Hop, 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 hop. Aha, nə oldu bilmirəm. Nə baş verir bilmirəm. Yalana şartaşat. Gücünü biraz artırmalıyam bunun. Daha da tez öldürmək üçün. Aha. Davay, davay, bir-bir hamısını məhv eləyərik. Aha, bir-bir. Boynumdan nə tər şapalaq qoydusa. Olmadı, bax bax. Bax, olmadı, bax bax. Bu zəhəri bura bıraxanın... Bir, iki, üç. Davay, quş. Quşdu, itdi. Nifrət edirəm də bunlara. Ya oyunda da, real həyatda yox. Kim qalıb? Getdi. Всё. По-моему, я не рассчитал силы. Мы точно сдюжим. Конечно. Мы же друзья. Дан düz hesablamamışdım ha. Gücümü. Bacaracaqmı? Həqiqətən bacaracaq da var. Gördün də zor vurdu bir udara. Ha. Oha. Какой план? Ha, plan nədir? Надо его спасать. Xilas eləməli onu. Sən planının qəzərinə. Я отвлеку их. Попробуй. Башын qatacağam, sən onu açmağa çalış oradan qaçırmağa. Быстро растут дети. А, uşaqlar necə tez böyüyür. Симбиот gücünü artırır, reaksiyaları artırır. Я сейчас тебя отсюда вытащу. Не выйдет. Они установили ловушку. Aha, dər çıxardacam, yox, bura tələ qurublar. Çıxaramayasam, mən isə onu çıxardacam tələni. Aha. Oha. Nə qardın amıx. Nə demişdim sən amıx? Bağışda hələ təzə öyrənirəm. Mənə kömək lazımdır orada. Onda böyüyüblər. Что, ещё поугараем? Ты можешь шутить в такой момент? Работа такая. Какая ирония. Паубия спасает. Эй, ты мой... Ирония, бахырым сай мэн хлас эдир. Попробуем выбраться.
Buna bak, bu niye böyle yekədi? Hardan çıxarlar onlar? Ola bilər agentlikdən... Məşğulluqdan cəlb eləyiblər onlar işə. Aha. Haydi, heyf, atacıydım alovun içinə. Gəl, gəl, söndürək, gəl. Aha, bunun paforslu duruşuna zada bax. Allah, hamınızı öldürməyə mi istəyirsiniz burada hamınızı? Bağışda, qəsdən eləmədik. Pes eləmirlər, biz də pes eləməyəcəyik də. Allah, epikliyə bax da sən canım. Belə loxluq da eləməsən. Dayan ha, elə bildim düşməndir o. Deyər ola bilər başı xarabam ama həyatımda ən zor günlərdən biridir. Hop, elə bildim çölə çıx, elə bildim aşağı tulladı. Bu ki 2 dənə qaldı. Davay, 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 davay. Oy da, görmədim o zərbəni. Məncə bunlara baş qoşmasaq da olar. Aha, götümdən qoydu şak şak şak. Gözləyin, səbir olun, səbir olun. Quşlara bax. Oy blə. Məncə heç onlarla döyüşməyin mənası da yoxdur. Yada yalanman belə ilə. Bina uçacaq bu dəqiqə. Bəlkə peçin içindən girək. Yo, orada çox istidir. Başqa ideyəm var. Birəcə düz dözməliyəm. Məzələn səndən. Nə varsan amıq? Allah mazuta dönəsən. İndi nə? Davay çıxaq. Buradan oy bilə. Oxu çıxdı ki. Ged oradan. Oy da ona bax alov tökülür içəri. Qaynar dəmir. Aha. Davay davay davay. Oha. Gücə bax yə. Oha. Spider'dan daha güclüdür o. Nəinki Spider. Spider və qəbir daşından bir yerdə birləşəndə yenə bundan güclü ola bilmirlər. Bu işdə həmişə belə stresli. Nəyi görmürsən? Nə olur, nə olur, dayanmaq olmaz. Allah, qari qabaqdadır, görmürsən, səndən qabağa qaçıb. Qəşək, qəşək, qəşək. Oy bilə, nə baş verir, gözləyin. Quyruq yoxdur ki, indi. Çəm ploxa səblüdət zakonu? Nəçinayiş tirət formu. Yaxşı ki, çatdırdıq, vəbşəm. Deyir, qanuna riayət eləməyin minus tərəfi odur ki, deyir, formanı itirməyə başlayırsan. Mənə vəsə təki öldürə bilməzlər yenə də. Vəbəs ondan başçısı gözləyirdi ki, onu öldürsün. Yəni bunu. Gizlənə biləcəyin yer var? Hə. Yenə gəlsələr, mən hazır olacam. Dostuna sağ ol dinə məndən. Uvidimsi. Görüşərik. Hörümçək. Они сбежали. Qaçdılar. Biz də qaçmalıyıq.
Epik idi ama deyim size, çok epik idi. Hey, sen yaxşı göstermiş sana özünü, haqqıyı. Öyle bildim, benden çok ziyan var neyin ki. Yo, ziyan edirdin ama yerinde de yani. Bu ne dola? Gözde. Nasıl simbiyotum park, Pauk'dan hoşu geldi Parker'dan. Dizayn klas. Dizayn zor da deyim sana. Ne? Sen... Ha? Ne? Dizaynını götürdü onun. Oy da ne zordu. Şimdi hakikaten dost örümçekleri. Я тогда погнал в лабораторию, гляну, не вернулся ли доктор Коннорс. Разумно. Кем görüm Коннорс gəlibdi mi? Laboratoriyaya gedirəm. Sə də xəttə qal. Zəhləşər. Fikir verdiniz, əl toquşdu deyəsən onun loqosunu götürdü. Fikir vermədim. Möhtəşəmdir. Nə o simbiotun xoşu gəlir bizdən. Hop, Miles-a keçdik tədricən. Hop. Hop. Nəsə var, nəsə bir şey var. Maması kömək istəyir. Aha, okey. Peterlə danışım birinci sonra. Salam Miles. Hə, salam. Çoxdan da eşitmirdim səndən. Kömək lazımdır. Əslində hər şey superdir. Craven çatmamış, xilas eləyə bildik. Biz də Gary yadındadır. Garynin super kostyumu var. Çox zordur. Ondan bir yerdə hamısını daha tez uda bilərik. Daya, necə? On bizlə indi. Onun kimi bir şey, çox belə risk oldu hər şey. Nəsə getməliyəm. Sağ ol, zəhləşərik. Zəhləşərik, o qədər eşitmişəm ki bunu. Yaxşı deyir. Mamama zəng eləyim. Nəsə, danışdı ki buna bəs belə qari falan, nəsə. Çox epik bölümlərdən biri idi. Gary öz kostyumundan çıxdı, gəldi, başladı bizə kömək olmağa. Bir yerdə qalib gəldi və qəbir daşını xilas elədi. Qəbir daşı nədir? Yəni, çox epik bölüm olmuşdu. Mən isə sizlə sağollaşıram bu bölümdə, bu yerdə. Like atmağı, rəy yazmağı unutmayın. Kanala dəstək olmağın üsulları videonun təsvir hissəsində var. Qanke, sağ...